Havaların soyuması qış qayğıları ilə yanaşı dəm qazı kabusunu da özü ilə gətirir. Daha bir dəm qazı faciəsi Zaqatalada yaşanıb. Ötən gün axşam saatlarında rayonun Qazangül qəsəbəsi Seyid Əzim Şirvani küçəsində yaşayan 13 yaşlı yeniyetmə dəm qazından boğularaq ölüb. Yaxınlarının dediyinə görə vanna otağında olan Akif Xasiyevin halı pisləşərək huşunu itirib. Dərhal hamamdan çıxarılan gəncə yaxınları tərəfindən ilkin tibbi yardım göstərilib, daha sonra xəstəxanaya aparılıb. Axşam vaxtı bu uşaq girir bura, kemaya salıblar ora. İndi bunların da anasının deyəsən başı qarışıq olub, necə olubsa. Görür ki, uşaq çıxmır, şölə. Gəlir, görür ki, səs var ya bir şey, qapıdakı bağlı. Ham vurdular, ham bunu şeylərlə axırda vurub dağıdı. Siftə oradan şey, fordaşkanı sındırdılar. Görür ki, uşaq sərilir, uca yerdədir. Sonra təbii kuru buranı dağıdıq, içeri gördük ki, tez çıxartdıq bura, uzatdıq burada, onu sürünün nəfəs verdik, elədik, əmələ gəlmədi, sərazı apardıq onu. 13 yaşlı Akif Xasiyev Zaqatala rayon mərkəzi xəstəxanasına daxil olub. Müayinə zamanı Akif Xasiyevin yaşadığı evin vanna otağında dəm qazından zəhərləndiyi məlum olub. Həkimlərin səyinə baxmayaraq Akif Xasiyev xəstəxanaya daxil olduqdan bir qədər sonra dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.